30 il öncə Dağlıq Qarabağın və Azərbaycan torpaqlarının 20%-nin işğalı ilə yaşanan qətliamlar Azərbaycanlı qardaşlarımızla bərabər bizim də ürəyimizi dağlamışdı. Redaktor Nöqtaz xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Minsk qrupunun ötən dövr ərzində fəaliyyətinin səmirəsiz olduğunu qeyd edən Prezident, Ermənistanın dövrü olaraq ateşkəsi pozduğunu diqqətə çatdırıb. Azərbaycan bu müddət ərzində münaqişənin sülh yolu ilə həllinə çalışıb. Ermənistan keçən il sentyabrın 27-sində növbəti dəfə təxribata yol verərək hücum etdikdə isə Azərbaycan hərəkətə keçdi və biz qardaş ölkənin yanında yer aldıq. Azərbaycan ordusunun qəhrəmanlığı sayəsində 30 il davam edən işğala son qoyuldu. Erdoğan Türkiyənin Azərbaycanla birgə keçən il noyabrın 10-unda imzalanmış bəyanatın şərtlərinin yerinə yetirilməsinin təmin edilməsi üçün səylərini əsirgəməyəcəyini də vurğulayıb. Rusiyanın Kommersant qəzeti Azərbaycanın İrəvanın əsirlər, Bakının isə terrorçu diversantlar kimi qəbul etdiyi Ermənistanın 73 vətəndaşının 3 şərtlə azad edə biləcəyini yazıb. Axar Nöqtaz xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu qeyd edib. Rus nəşri iddia edir ki, bu 3 şərt aşağıdakılardır. 1. Ermənistan keçmiş Dağlı Qarabağ ərazisindən silahlı qüvvələrini çıxartmalıdır. 2. İşğal altındakı Kərki kəndi boşaldılmalıdır. 3. Qırmızı bazardan Şuşaya gedən yol Azərbaycan ordusunun nəzarətinə verilməlidir. Sosial şəbəkələrdə sevgilisinin boğaraq öldürdüyü Pərvinin görüntüləri yayılıb. Redaktor Nöqtaz xəbər verir ki, TikTokda yayılan videolarda Pərvinin şən və pozitiv anları əks olunub. Video qısa zamanda minlərlə dəfə izlənilib, paylaşım rekordu qırıb. Xatırladaq ki, 2001-ci il təvəllüdlü Cəfarov Sərdar Saləddin oğlunun 19 fevral 2021-ci il tarixdə özünə məxsus avtomobildə qısqanclıq zəminində aralarında yaranmış mübahisə zamanı Pərvin Musayevanı boğaraq öldürməsi və meydini Gəncə şəhəri Zavod qəsəbəsində yerləşən məişət tullantılarının atıldığı əraziyə atması əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Sərdar Cəfərov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Türkiyənin NATO-dakı yerini aydınlaşdırmaq vacibdir. Axar Nöqtaz xəbər verir ki, bunu Fransa prezidenti Emmanuel Macron deyib. Fransanın mövqeyi aydındır. Şərqi Aralıq dənizində Türkiyənin bir tərəfli fəaliyyəti olanda biz qınadıq. Daha sonra gəmiləri göndərdik. Mən bir il əvvəl demişdim ki, NATO-nun bu məsələ ilə bağlı mövqeyi kifayət qədər aydın deyil. Biz Türkiyənin NATO-dakı yerini aydınlaşdırmalıyıq, deyə o bildirib. Ermənistan ordusunun baş qərargah rəisinin işdən çıxarılan müavini Tiran Xaçartyan Müdafiə Naziri Vaqarşak Artunyanı məhkəməyə verib. Publika Nöqtaz xəbər verir ki, Tiran Xaçartyan Prezident Armin Sarkisyanın 4 mart tarixli fərmanı ilə vəzifəsindən uzaqlaşdırılıb. Ermənistanda ordu və hökumət arasında yaranan böhranda Tiran Xaçartyanın vəzifəsindən çıxarılması ilə başlanıb. Belə ki, Tiran Xaçartyan baş nazir Nikol Paşinyanın məşhur İskəndər çıxışına ironiya ilə yanaşdığına görə işdən çıxarılıb və ardınca baş qərargah rəisi Onik Qasparyan hökuməti istifaya çağırıb. Lakin sonda Nikol Paşinyan mübarizədən qalib çıxdı. Qasparyan isə vəzifəsindən uzaqlaşdırılmasına etiraz olaraq inzibati məhkəməyə müraciət etdi. Məhkəmə proses tamamlanana qədər müvəqqəti olaraq onu vəzifəsində saxladı. İndi Qasparyanın müavini Xaçartyan da inzibati məhkəməyə müraciət edərək vəzifəsinin bərpa edilməsini tələb edir. Ermənistanın yarası təzədir, müharibədə məğlub olduğunu hələ tam başa düşə bilməyib. Diaspora və erməni mətbuatını izləyəndə bu müharibənin nəticələrini hələ başa düşmədiklərini anlayırsan. Redaktor Nöqtaz xəbər verir ki, bunu açıqlamasında Türkiyənin general-mayoru Osman Qazi Kandemir deyib. General bildirib ki, Azərbaycan hərbçiləri bölgədə sülhün və sabitliyin davamlılığını təmin etməyə çalışacaq. ATƏT-in Minsk qrupunu yenidən hərəkətə gətirmək və Qarabağ torpaqlarını Azərbaycandan almaq istəyənlər var. Bunların baş verməsi artıq vacib deyil. Bu cür çıxışlar susdurulacaqdır. Ermənistan dövləti hələ daxili sabitliyini tapmayıb. Ölkədə hakimiyyət uğrunda gedən siyasi çəkişmələr, prezidentlə başnazir və başnazirlə ordu arasındakı çəkişmələr ölkədə daha da qeyri-sabit vəziyyət yaradır. Belə bir vəziyyətdə macəra axtaranlar da ola bilər. Bu səbəbdən də Azərbaycan Silahlı Qüvvələri hazır ki, vəziyyətdə Ermənistan sülh müqaviləsinə imza atana qədər baş verə biləcək hər hansı bir terror hadisəsinin qarşısını almaq məqsədi ilə prosesləri diqqətlə müşahidə edir. Bu səbəbdən keçirilən iri miqyaslı təlimlərin və şəxsi heyətin hazır vəziyyətə gətirilməsi çox düzgün qərardır. Azərbaycan həbçiləri Ermənistandan qaynaqlanan təhdid və təxribatların qarşısını almaq üçün sülhün və sabitliyin davamlılığını təmin etməyə çalışacaqlar. Bu addımın da çox uğurlu olacağına inanırıq.
Ermənilər arasında bizim musiqini sevənlər çoxdur. New York'da mükafat alanda salonun yarısı ermeni idi. Səhnə arxasında yaxınlaşırdılar. Hətta biri dedi ki, sənə qulaq asıb müğənni olmuşam, başladı getmə oxumağa. Eyni mənim kimi oxuyurdu. Bizimkilər isə məndən öyrənib deyir. Zeynəb xanları və Müslüm Ağamayevə qulaq asmışam. Bizə düşmən olsalar da etiraf edirdilər. Sadə xalq pis siyasətçilərin qurbanı olub. Yeni sabah nöqtəz, axşam nöqtəzə istinadla xəbər verir ki, bu sözləri xalq artisti Brilliant Dadaşova əməkdar artist Bəhram Bağırzadə ilə Instagramda canlı yayımda deyib. Müğənni ona zəng edən erməndən söz açıb. Hayko adlı erməni müğənni mənə zəng etmişdi. Norveçdə idim. Deyirdi ki, Yerevandayam. Bax, niyə qulaq asıram? Qoydu, külək niyə belə əsirsən? Deyir ki, qoy bir nəfər desin, niyə qulaq asırsan? Bəzən onların sənət insanlarını qınamıram. Biri Azərbaycanın yaxşılığına danışan kimi 100 nəfər ona hücum edir. Dadaşova karantində toysuz və səhnəsiz qalmasından da danışıb. Rusiyada, Türkiyədə mənə yaxşı müqavilələr təklif edilirdi. Amma vətənimə bağlıyam. Gəldim bura. Burada tək gəlirimiz toydur. Yaxşı müğənni olmaq istəyirsənsə ya sponsorun, ya da yaxşı maaşın olmalıdır. Bahalı sənətdir. Toylar yoxdur, maaşım yaxşı olsa da toy olmasa da olar. Sənətimə pul xərcləməliyəm. Çalışdım, karantində də nəsə edim, boş qalmayaq, sənət yaşasın. Öz fəaliyyət indi başa alıb gedib. Pandemiya, pulsuzluq bunun üstünə gəlir və pis olursan. Müğənni insanların imkansızlıqdan şikayət etməsini qınayıb. Vaxt var idi, küçədə dayanardın, yarım saatdan bir maşın keçirdi. Heç kim də demirdi, kasıbıq ölür qacandan. İndi çıxırsan küçədə milyon dənə maşın. Tıxac, hamı da şikayət edir. Hamının əlində telefon, interneti var, ancaq deyir, acından ölürük. Əvvəl cəmaatın nə maşını, nə telefonu vardı. Heç kimdə demirdə acından ölürük. Şükür etmək lazımdır. Biz musiqiçilər bir ildə işləmirik, amma nəyisə satırıq, dolanırıq. Ailəmdə 3 nəfəri, amma bacılarıma da baxıram. Onların nəyinin olub-olmadığını bilməsəm yata bilmərəm. 2019-cu il fevralın 11-də ölkənin hərbi hava qüvvələri komandanı general-leytenant Rail Rızayevin qətlindən tutmuş, 2019-cu ilin yayında MiG-29 qırıcı təyyarəsinin qəzaya uğramasına dək baş verənlərdə xain Necmettin Sadıqovun birbaşa iştirakı var. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan Milli Təhlükəsizlik Nazirliyinin Ex-Kəşfiyyat İdarəsinin keçmiş əməkdaşı ekspert Ərəstin Oruclu bildirib. Rəal Rızayeva həyatına təhlükə olduğunu çatdırırlar və bu zaman onun yanında olan Necmettin Sadıqov qıcıqlanıb bunların boş söhbəti olduğunu deyir. Bir müddətdən sonra general qətlə yetirilir və elə həmin gündə tələm tələsi bastırılır. 3 zavallı onun qətlində iddiam edilərək 7-9 il arası həbs cəzası alır. Onlardan biri də generalın yavəri olur. Təbii ki, nələr isə bildiyinə görə. Yadımdadır, 2017-ci ildə bu haqda blog yazımı dərc edəndə diqqəti ondan yayındırmaq üçün mətbuata təcili göndərilmiş bir sensasiyon yazı attılar. Sonra da unutdular əlbəttə. Rəal Rızayevin qətli Azərbaycanın İsrailin dəstəyi ilə modelləşdirməkdə və Rusiyanın nəzarətindən çıxmaqda olan hərbi hava qüvvələrini dağıtmağa hesablanmışdı. Amma özünü Səfər Əbiyevin qarşısında toy generalı Zakir Həsənovun qarşısında olduğu qədər sərbəst hiss etməyən Sadıqov o zaman həmin məqsədə çata bilmədi, əvəzində isə 2019-cu ildə həmin məsələ yenidən qaydıldı. Bu dəfə MiG-29 təyyarəsinin qəzaya uğraması bəhanəsi ilə hər şey plan üzrə gedirdi, lakin casus dəstəsi tərəfimizdən gözlənilməz ifşa zərbəsi alaraq geri çəkilməyə məcbur oldu. Əks halda 2020-ci il savaşında nə bayraqdarlar, nə haroplar, nə baraklar, nə də loralar olmayacaqdı. Hamısını hərbi dəniz qüvvələrinin gəmiləri, texniki vasitələri və hətta mayaqları kimi darmadağın edəcəkdilər. Bunun nəticəsinin nə ola biləcəyini isə deməyə yəqin ki, xüsusi ehtiyac yoxdur. Ekspertin sözlərinə görə hərbi dəniz qüvvələri dağıdılır və məlum olur ki, komandan Şahin Sultanovun kənarlaşdırılmasında birbaşa Necmettin Sadıqovun əli olub. Onun yerinə gətirilənlərdən biri Hicran Rüstəmzadə dəniz xüsusi təyinatlarına barəsində yazdığım Cəfər Seyidovu xüsusi rəis təyin edir və sonra da Seyidovun rəhbərliyi altında həmin dəstə Tərtər qarnizonunun şərlənmiş hərbçilərinə vəhşicəsinə divan tutur. Nəhayət Tərtər qətliamında xüsusi canfəşanlıq göstərənlərin Baş Qərargaha və Müdafiə Nazirliyinin digər qurumlarına vəzifələri çəkilməsi də birbaşa xain Sadıqovun planı üzrə baş verirdi. Baş Qərargah 2020-ci il savaşında 2 il əvvəl snayper hazırlığı proqramını ləğv edir və komandirlərə düşmənin silah sursatının sayı haqda rəqəmləri azaltmağı tapışırır. Yeri gəlmişkən bunun əlimizdə səs qeydləri şəklində sübutlar da var. Bilik fəaliyyətin nəyə hesablandığını və hansı nəticələr verə biləcəyini anlamaq üçün Surovu və ya Napoleon olmağa ehtiyac belə yoxdur məncə. Sadıqovun fəaliyyətini 10 ildən artıqdır. Diqqətlə izləyən biri kimi onun cinayətlərini saatlarla sadalaya bilərəm. Amma elə bunlar kifayət edir ki, bir neçə
çox suala cavab axtaraq, 1 oktyabrın ilk günlərində yanlış döyüş planını təqdim edərək ordunu itkilərə məruz qoyduğuna görə prezident tərəfindən kənarlaşdırılan Sadıqov niyə həbs olunmadı? 2. Onun fəaliyyətinin yoxlanılması üçün niyə istintaq əməliyyat qrupu yaradılmadı? 3. O ölkədən xaricə niyə və kimin qərarı ilə buraxılıb? 4. Onun vəzifədən azad edilməsi barədə əmir və sərəncam bugünədək niyə yoxdur? 5. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Baş Qərargah rəisi bugün kimdir? Nəhayət sonda bir sualım da var. Nə vaxtadək bu ölkəyə məqsədi ziyan vurmaq olan satqınlar, xainlər və cinayətkarlar mükafatlandırılacaq? Vicdanlar isə belələri tərəfindən şərlənəcək, işgəncələrə məruz qalacaq və öldürüləcək.